Silahlı qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi altında şanlı Azərbaycan ordusunun keçirdiyi döyüş əməliyyatları uğurla davam edir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bir qaza bildirilib ki, ordumuzun rəşadəti nəticəsində işğaldan azad edilən şəhər və kəndlərimiz Ermənistan silahlı qüvvələrindən təmizlənib və həmin ərazilər bölmələrimizin tam nəzarəti altındadır. Azərbaycan ordusunun qələbələrində əməyi olan bir qrup hərbi qulluqçumuzu təqdim edirik.